Onların səs yazıları mənim əlimdədir. Etirafları mənim əlimdədir. Xahiş edirəm məni qəbul edin. Kimsə məni qəbul eləsin. Mənim səsimə səs verin. Xahiş edirəm sizlər. Kanalımıza müraciət edən Bakı şəhər sakini Vüqar Alıyev bildirir ki, o, yanvar ayının 18-də Bakı şəhər yol polisinin qarşısında bir neçə mülki geyimli şəxslər tərəfindən maşına mindirilərək Yasamal qəbristanlığına aparılıb və orada həmin şəxslər tərəfindən döyülüb. Vətəndaş əlavə edir ki, daha sonra kim olduqlarını bilmədiyi mülki geyimli şəxslər onu Daxili İşlər Nazirliyinin Baş Narkotiklərlə Mübarizə İdarəsinə gətiriblər. Vətəndaş qeyd edir ki, heç bir günahı olmadığı halda ondan valideynlərinə ya narkotik vasitəsi satıcısı olduğunu ya da istifadə etdiyini deməsini bildiriblər. Ətraflı müsahibin öz dilindən dinləyək. Yanvar ayının 18-də Bakı şəhəri yol polis idarəsinin qarşısından 15 nəfərə yaxın hansısa bir idarənin işçiləri mənə yaxınlaşıb. Qolunu qandalı vurub, biz yerinə kəlmə işlədiblər ki, biz prezidentə tabi orqanıq. Oradan əli qandalı şəkildə mindiriblər mənə maşına döyəliblər. Gətiriblər orada Yasamal qəbristanlığının içinə. Orada məni 45-lik bir saat ərzində vəhşicəsinə döyüblər. Əli qandalı şəkildə. Saylarını bir 8-10 nəfərə yaxın olan insanlar. İşlərində adlarını eşitdiklərim. Surxay adlı, Surxay adında adam olub. Anar adında adam olub. Oradan da mən onlara sual verəndə, onlar mənə bu tərzi cavab veriblər ki, biz sual verək, məsələn, biz prezidentə tabiyik. Səni öldürüb buraları atacağıq. Meydindən heç kim xəbər olmayacaq. Sənin polislərin da içindən götürdük. Gördüm, bizə heç kim işinə yiyənməz. Postpatrol keçir yanımızdan. O beləsinə saxlayıb soruşmur. Bunlar hamısı qrajdan olan saqqallı oğlanlar idi. Oradan gətirir, huşumu itirirəm. Qan al qanın içində qalan sonra gətirirlər idarənin içinə. İdarənin içinə gətirirlərindən sonra mən bilmişəm ki, mən gətirdikləri idarə Azərbaycan Respublikası Baş Narkotiklərin Mübarizə İdarəsinə gətirilmişsin. Mən orada gülümsədim ki, siz səhv adamı gətirmişsiniz. Təzən Surxay adlı şəxsi orada təzən idarənin daxilində mənə döyərək, bura bölmə deyil, şöbə deyil sənin üçün. Biz sənin istəsək bu otaq boyda şey qoyar, boynu var, onunla göndərərik səni içəriyə. Mənim atam 30 ilə yaxın polis orqanlarında işləyib. Anam, o da dövlətimizin hansısa bir qurumunda aparıcı vəzifədə işləyib. Özüm universitet bitirmişəm. Ali savadlıyam. Özüm də bu yaxınlarda o rədələri dövlətimizin qurumlarından bir Ədliyyə Nazirliyinə sənəd vermişdim. Bu olan haqqı hesabdan sonra imtina yazdım. İşdən də işə getmədim. Bu mənim əlimdə olan 11 maaş o idarədən buraxılıb atamdan pul istəyib. Pul atam verəndən sonra məni o idarədən buraxıblar. 20 minə yaxın pul istəyiblər. 20 min bilmirəm indi 7 minə yaxın pulu alandan sonra məni orada idarədən buraxıblar. Orada da mən görmən qayıdıb dedi ki, anar adı orada narko biznesinin işçisi. Sən ya deyəsən ki, atava çəkirəm, ya da deyəsən satıram. Çəkirəm deyib 1 ildən 3 ilə qeydətsən, ya da satıram deyib 5 ildən 8 ilə. Bu mənim çəkmədiyim barəsində 11 maddənin 11-dən də aldığım analizin cavabıdır. Vüqar Alıyevin anası Dürdanə Alıyeva bildirir ki, onun yoldaşına zəng edərək oğlunun narkotiklərlə mübarizə idarəsində olduğu, buna görə də bura gəlməsi gərəkdiyi deyilib. Yoldaşım Azərə zəng elədilər, onu çağırdılar həmin idarəyə. Deyir ki, sizin oğlunuz bu idarədədir. Evdə də mən də şahid oldum, yoldaşım şok keçirdi. Ki, nə danışırsınız, mənim oğlum o idarədə iş ola bilməz, siz səhv salmışsınız. Mənim oğlum deyil. Dedilər, yox, sizin oğlunuzdur filan kəs. Oğlum, yoldaşım getdi ora. Oğlumla üzbəz otuzdurublar onu. Yoldaşım gəlinə qədər oğluma deyiblər ki, ya deməli sən satanıyam, 1 ildən, 3 ildən, 5 ildən 8 ilə,
Ya da mən sən çəkəniyəm. Bir ildən üç ilə sənə iş verəcək, gedəcəksən. İçindən birini seç, atan gələndə deməlisən. Yoldaşım gələndə ona deyib ki, ona sual verib ki, sən doğrudan bunlar deyirlər çəkənisən. Onlar da yanında olduqlarına görə oğlum atasına heç nə deyə bilməyib. Sadəcə başınla yerləyib ki, hə, mən çəkəniyəm. Yoldaşımdan 20 min pul istəyiblər ki, 20 mini gətirib gələn oğlu buradan götür. Evə gəldi, vəziyyətimiz çox pis. Özünüz bilirsiniz, pandemiya dövrüdə çörəyi adam güclə tapır bu dəqiqə. Çox çətin vəziyyətdə biz açmadığımız, ağız açmadığımız adam qalmadı. Bir çətinliklə getdi, pul düzəltdi. Getdi ki, bəs bundan artığa gücüm çatmır. Yalvar yaxar eləyib ki, mən də polis işçisi olmuşam. 30 ilə yaxın dövlətimə qulluq eləmişəm. Mənim evladım nə, inanmıram da bu işi görüb. Amma bundan artığa da mənim gücüm çatmır. Nəysə, bunu 7 minlə pulu alandan sonra bıraxdılar. Biz ev səhərsi günü, ayın 20-si günü, biz evdə olmayan günü, oğlun bu söyüşləri, təhqirləri, onun adına narkotiklərlə bir yerə çəkildiyini özünə bağışlaya bilməyib, evdə, apteçkada olan nə qədər dərman varsa, hamısını götürüb içib. Mənə də bir mesaj yazdı ki, anam, bağışlayın, mən özümə bunu bağışlaya bilmirəm, sizdən özür istəyirəm ki, sizi evladsız qoyuram. Mənim oğlumu, oğlum həmin gün o mesaj yazında mən nə hallar keçirdim. Üstəlik həmin narkotiklərin adı çəkiləndə çəkdim. Heç bir valideyni göstərməsin. Mən evə çatanda oğlumu yerdə pis vəziyyətdə gördüm. Sürünürdü, ağzı küpüyü daşlanırdı. O yerə ki, təcili yardım Allahdan oldu ki, çox sağ olsunlar. Minnətdaram hər birinə vaxtında gəldi, çıxdı. Oğlumu Semaşqanın toksikologiya şöbəsinə çatdırdılar. 3 gün oğlum orada ağır vəziyyətdə, həkimlərin müdahiləsi olduğu halda 3 gün ağır vəziyyətdə orada yatdı. Onu həyata yenidən qaytardılar. Buradan o həkimlərə də çox təşəkkür edirəm. Minnətdarım ki, evladım mənə qaytardılar. Vətəndaş kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyev, birinci vitse-prezident Mehriban Əliyeva, baş prokuror Kamran Əliyev və Daxili İşlər Naziri Vilayət Eyvazova müraciət edərək bu məsələdə ona yardım edilməsini xahiş edir. Hara şikayət eləsək də bizim şikayətimizə baxmadılar. Bütün idarələrdə yönləndirdilər narkobiznes idarəsinə. Prokurorluğa ünvanladıq. Daxili İşlər Nazirliyinin ünvanıdır. Hər bir elədiyimiz şikayət yönləndir. Bizə mənə qayıtdılar dedilər ki, o idarədə səni İslam müəllim çağırır ki, görsün nə məsələdir. Aydınlaşdırmaq mahallisində. O idarəyə daxil olandan sonra mən sual verəndim ki, mən nə səbəblə gətirdiniz bura, döydünüz. Onlar mənə Ələkbər adlı orada polkon vəzifəsindədir. Qayətli dedi, ya əzləvi götürsəm. Orada mən atamın yanında mədəmdən vuraraq idarənin bütün işçiləri saldı üstümə. Padvala soxun. Ərzəsini almamış padvaldan buraxmayın. Döyəndən sonra idarənin daxilində. Gördülər ki, ürəyimi skor çağırdılar mənə. Skorunu da idarədən göndərdilər ki, ehtiyacım. Görəndə vəziyyətim atamdan bir yerdə məni buraxdılar. O ana qədər məni idarədən buraxmırdılar. İndiyənə qədər mənim bu işlərlə əlaqəm olmayıb. Xahiş edirəm cənab prezidentimizdən, cənab nazirimiz Vilayət Eyvazovdan, Bakı Azərbaycan Respublikasının prokurorunu Kamran Əliyevdən. Bu nitqi qüsurumda bu hadisələrdən sonra mən başıma gəlib. Həyəcanlanda, stres yaşayanda bu vəziyyətə gəlib çıxıram mən. Anam, atam, ikisi də şəkər, ağır şəkər xəstəyi. Bu hazırdakı vəziyyətləri heç ürəyə asan vəziyyət deyil. Buradan vitse-prezident Mehriban Əliyevadan xahiş edirəm. Mənim şikayətlərim onlarla bağlı olsa da onlara yönləndirirlər. Mən hər gün hədə qorxu içindəyəm. Xahiş edirəm. Mən bir dövlətin bir vətəndaşıyam. Xalqın bir nümayəndəsiyəm. Mənə bu olan haqsızlığına görə sizdən köməyinizi istəyirəm. Qeyd edək ki, videoda səslənən fikirlərə görə kanalın 3 məsuliyyət daşımır və hər zaman olduğu kimi qarşı tərəfin fikirlərini də səsləndirməyə hazırıq.